Türkiyə-Rusiya birgə monitoring mərkəzi 10 noyabr bəyanatının şərtlərinin yerinə yetirilməsinin, mümkün insidentlərin qarşısının alınmasının, araşdırılmasının təmin edilməsi üçün effektiv nəzarət mexanizmidir. Bu, həm də vətən müharibəsində Azərbaycana mənəvi dəstək olan Türkiyənin rəsmi qaydada münaqişənin həllində və atəşkəsə nəzarət işində rol oynaması deməkdir. Təbii ki, Türkiyə hərbi kontingentinin Azərbaycana gəlişi bu tarixi hadisədir və biz ilk dəfə bu hadisəni bu hadisə ilə əslində rastlaşırıq ki, Rusiya və Türkiyə qarşılıqlı anlaşma şəraitində Cənubi Qafqazdakı hər hansı bir problemin həll edilməsi ilə bağlı ortaq məxrəcə gəliblər. Və biz onu da bilirik ki, bugün münaqişənin həll edilməsində Azərbaycanı təbrik edən bəzi qonşu dövlətlər, hansılar ki, uzun müddətdir deyirdi ki, Qarabağ probleminin həll edilməməsində maraqlıydılar, öz siyasi və iqtisadi ambisiyalarını regionda həyata keçirirdilər. Ali Baş Komandanın və Müzəffər Ordumuzun qələbəsi nəticəsində yeni reallıq ilə qarşılaşmalı oldular və dərk edirlər ki, əgər Azərbaycan maraqlarını nəzərə almasalar, əgər regionun yeni geosiyasi və iqtisadi konfigurasiyasını nəzərə almasalar, o zaman bölgədəki proseslərdən kənarda qalacaqlar. Birgə mərkəzin fəaliyyətə başlaması ilə Türkiyə nəhayət ki, Cənubi Qafqazda hərbi mövcudluq imkanı qazanmış olur. Bu regionda yaranmış yeni geosiyasi reallığın nəticəsidir. Bu reallığı isə Azərbaycan Prezidentinin qətiyyətli siyasəti Azərbaycan-Türkiyə tərəfdaşlığı yaratdı. Bu tərəfdaşlıq Cənubi Qafqazın sabitliyi, təhlükəsizliyi və davamlı inkişafı üçün böyük önəm kəsb edir. Cənab Prezidentin 12 dekabr ATƏT-in həmsədr ölkələrinin nümayəndələrinin Bakıya səfəri zamanı çıxışından bir məqama diqqət yetirmək istəyirəm. O çıxışında bildirmişdi ki, Rusiya və Türkiyə mərkəzinin Qarabağda açılması artıq bir reallıqdır və bu reallıq məqbuldur. Yəni bu demək idi ki, kimin nə istəməyindən asılı olmayaraq, bugün Türkiyənin Cənubi Qafqazda olması real hadisədir və hər kəs başa düşməlidirlər ki, rəsmi Ankara regionun əsas dövlətlərindən biri kimi və ədalətin beynəlxalq hüququn yanında olan ölkə kimi mütləq şəkildə bu prosesə cəlb edilməli idi. Bu nöqtəyi nəzərdən, bundan sonraki hadisələr də kifayət qədər ciddidir. Monitoring mərkəzinin açılması o deməkdir ki, nə sülh məramlılar, nə ayrı-ayrı erməni separatçı və təxribatçı qruplar regionda istədiklərini edə bilməyəcəklər. Mütləq şəkildə onların təxribatlarının qarşısı Türkiyə hərbçiləri tərəfindən alınacaqdır. Onlar dronlar vasitəsilə və digər texniki əməliyyat vasitələri ilə təbii ki, hadisələri izləyəcəklər, müşahidə edəcəklər. Politoloq deyir ki, bütün bunlar regionda yeni hərbi siyasi reallığın nəticəsidir və burada udan tərəf ilk növbədə Azərbaycandır. Mərkəzin yaradılması və fəaliyyətə başlaması gələcəkdə regionda daha geniş əməkdaşlıq planlarının gerçəkləşdirilməsi üçün yeni imkanlar açır və bu, Prezident İlham Əliyevin irəli sürdüyü 3+3 formatının reallaşması istiqamətində növbəti uğurlu addımdır. Qeyd edək ki, monitoring mərkəzi 10 noyabr bəyanatının 5-ci bəndinə əsasən münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəlliyini artırmaq məqsədi ilə yaradılıb. Ötən müddət ərzində mərkəzin yaradılması ilə bağlı bütün texniki təşkilatı məsələlər həll edilib və fəaliyyət istiqamətləri müəyyənləşdirilib. Mərkəz Ağdamın işğaldan azad olunmuş Mərzili kəndi ərazisindədir. Monitoring mərkəzində həm Türkiyə, həm də Rusiya tərəfdən 60 hərbi qulluqçu xidmət göstərəcək.